Bugün Ramazan ayının 29-cu, yəni sonuncu günüdür. Qafqaz Müsəlmanlar İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən, mayın 13-ü Ramazan bayramıdır. Bayram günündə fitrə zəkatı vermək mütləqdir. Bəs Ramazan bayramında nə etmək lazımdır? Qafqaz Müsəlmanlar İdarəsinin bölgə qazısı Rauf Sərdarov bununla bağlı televiziyamıza müsahibə verib. Ramazan axşamı insanın üzərinə düşən vəzifələrdən biri budur ki, insan fitrə zəkatını çıxartmalıdır və fitrə zəkatını kim çıxartmalıdır? Fitrə zəkatını ağıllı, müsəlman, həddi buluq və imkanı olan insan çıxartmalıdır və insan azad olmalıdır, qul olmamalıdır. Bu, əsas şərtlərdən biridir. Yəni, evin böyüyü fitrə zəkatını çıxardar ev əhlinin sayına görə. Yəni, evdə bir nəfər varsa bir nəfər üçün, iki nəfər varsa iki nəfər üçün, hətta uşaqlar üçün, körpələr üçün də fitrə çıxarılmalıdır. Hətta bəzi məqamlarda ana bətnində olan övlad üçün də fitrə zəkatının çıxarılması buyurulubdur. Zəkat çıxartmaqla insan bayramı qarşılayır. Necə ki, insan özü üçün, ailəsi üçün bir süfrə açırsa, bir bayram süfrəsi açırsa, həmən insanlar, imkanı olan insanlar, başqa insanların da ehtiyacı olan insanların da bayram süfrəsinin açılmasına, onların da sevinməsinə səbəb olmalıdır. Fitrə zəkatı nədən çıxarılmalıdır? Burada buğda, arpa, qarğıdalı, kişmiş, düyü, xurma, bu kimi ərzaq məhsullardan insanın daha çox istifadə elədiyi yeyinti məhsullara diqqət eləməlidir. Heç imkanı olmayan insan ən aşağı, yəni buğda arpanın 3 kiloqramı qədər və yaxud da ki, onun pulu qədər fitrə zəkatını çıxartmalıdır. Amma Qafqaz Müsəlmanları İdarəsi Qazilər Şurası bu ilki fətvasında göstərilir ki, fitrə zəkatı Azərbaycan üçün, yəni bizim inanclı insanlarımız üçün, bizim vətəndaşlarımız üçün orta hədd 5 manat, 10 manat və daha çox götürülüb. Ramazan bayramının namazı 2 rükətdir. Bunun da qılınma qaydası, ən sadə formasını biz sizə çatdırmaq istəyirik. Əs-salahla qılınır, 3 dəfə əs-salah, əs-salah, əs-salah deyilir. Fitr bayramının namazını qılıram, qurbətən ilallah, Allah-Əkbər dedikdən sonra Fatihə surəsi. Fatihə surəsindən sonra ən çox bildiyimiz surə İxlas surəsidir. İxlas surəsi oxunur və ondan sonra 5 qunut tutulur. 5 qunut tutulduqdan sonra qunutda ən sadə bildiyimiz duanın qunut duası Peyğəmbərə salavatdır ki, ondan istifadə edəcəyik və ondan sonra 5-ci qunutdan sonra rükiyə, səcdəyə gedəcəyik və 2-ci rükətdə də Fatihə surəsi, yenə ən yadda qalan sadə bizim bildiyimiz surə İxlas surəsindən istifadə edəcəyik və 2-ci rükətdə isə 4 qunutumuz vardır, yenə ən çox məşhur olan qunut duasından, yəni Peyğəmbərə salavatla qunut duamızı tamamlayacaq. 4 qunutumuz var və 4-cü qunutdan sonra rükiyə, səcdəyə gedib namazımızı tamamlanmış oluruq. Fitrə zəkatını kimə verilməlidir? İnsan fitrə zəkatını öz yaxın qohum əqrəbası içərisində olan ən ehtiyaclı insana verməlidir. Əgər onu tapa bilmirsə, qonşular ətrafında ehtiyaclı insanı tapmalıdır, ona verməlidir. Əgər onu da tapmadıqda, həmən məntəqədə yaşayan ehtiyaclı insana verməlidir. Əgər bu da tapılmadıqda, şəhərdə, yəni öz vətəndaşlarına, öz xalqı içərisində ehtiyaclı insanı tapmalıdır, onu verməlidir. Əgər bu işdə də çətinlik çəkərsə, tapa bilmirsə ehtiyaclı insan ona yaxın olan məntəqədə olan məscidlərə müraciət eləyər, öz fitrə zəkatını o məsciddə verməklə insan sanki öz missiyasını yerinə yetirmiş olur və məscidlərdə o verilən fitrə zəkat müstəhiq insanlara veriləcək. Allah orucu bayramımızı mübarək eləsin, Allah çıxartdığınız fitrə zəkatları qəbul eləsin, Allah Taala qıldığınız namazları qəbul eləsin, Allah Taala etdiyiniz duaları qəbul eləsin. Allah Taala bu Ramazanı bizə son Ramazan qərar verməsin. Allahdan istəyimiz, arzumuz bu olsun ki, Allah Taala ölkəmizə, məmləkətimizə, evlərimizə, ailələrimizə sülh, əminamanlıq, mehribanlıq, bol-bol həlal ruzi nəsib eləsin, üzümüzə gələn günləri xeyrə mübəddəl eləsin. Ramazan bayramınız mübarək. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.